Cəlilabad müxbirimizin verdiyi xəbərə görə Cəlilabad rayonunun icra hakimiyyətində aparılan əməliyyatda bir neçə icra hakimiyyətinin əməkdaşı saxlanılıb. Və bunların da içində Namiq Zeynalov da var. Namiq Zeynalov xatırladaq ki, 2018-ci il fevral ayından Cəlilabad rayon icra hakimiyyətinin başçısıdır. Bir zamanda bildirilir ki, Namiq Zeynalov saxlanılarak Bakıya gətirilir. Hal-hazırda əməliyyat davam edir.